Fundamental insanın mənəvi tələblərini mən bir neçə hissədə bölərdim. Onlardan biri səadət tələbidir. Burada bir dərk var, sonra o dərk əsasında rəftar etmək də var. Deməli, birinci səadət tələbidir. Yəni, hamı istəyir səadətli olsun, hamı istəyir xoşbəxt olsun. Ancaq bu xoşbəxtlik üçün hansı addımlar atırlar? Bizlər xoşbəxtliyi də maddi görürük. Ən böyük problemimiz odur. Bizlər xoşbəxtliyi iqtisadi rifahda görürük. Çünki hər şeyi maddi təhlil eləyirik. Bizlər xoşbəxtliyi maddi problemlərim olmasın, biz bunda görürük. Nəticədə də biz gəlib xoşbəxt olmuruq. Deməli, bu mənəvi bir ehtiyacdır. Bu nəzərdən kənarda qalıb. İkinci, insanların ictimai ədalətə ehtiyacları var. İctimai ədalət mövzusunda da bizlər maddi yanaşdığımıza görə, bizlər naqis və qüsurlu baxdıqlarımıza görə bizlər bir nəticə əldə edə bilmirik. Ondan sonra insanın düzgün dünya görüşünə bir ehtiyacı var. Düzgün dünya görüşü təmin olunmasa insanda bir çox psixoloji böhranlara, bir çox mənəvi sarsıntılara gətirib çıxardır. Bəzən bunun əlaqəsini görmürük. İnsan düzgün dünya görüşünə sahib olsa, necə olur ki, psixoloji problemləri aradan gedir? Əslində, birbaşa rabitəsi var. Düzgün baxış tərzi insanların hisslərini formalaşdırır və nəticədə də davranışlarına təsir edir. Bu üçüncü ehtiyacıdır. Ondan sonra pis yaxşını anlamağa bizdə ehtiyac var. Bu ehtiyac əgər ödənməsə, insan nəyin yaxşı, nəyin pis olduğunu bilməsə, bu da insanda bir çox nə həm həyatında, həm də onun ruhiyyəsində problemlərə gətirir. İnsan özünə dərkə də bir ehtiyac var. Ümumiyyətlə, mən kiməm? Bu aləmdə nəyə görə mövcudam? Mənim üzərimdə ümumiyyətlə bir vəzifə varmı? Bir missiya üçün bu dünyaya gəlmişəm? Yoxsa mən elə-belə boş və təsadüfən yaranmışam? Bu məsələlərin həlli də, yəni bu özünü dərk və bu özünü dərkə ehtiyac. Bunun dərk edəndə insan bir çox problemlərini həll etmiş olur. Viktor Emil Frankl, məşhur logoterapiya, psixoterapevtik yanaşmanın əsasını qoyanlardandır. Logoterapiya bunun üzərində qurulur. Özünü dərklə müalicə, məna ilə müalicə. Yəni, sən insanı, bu yanaşma bu cürdür də, Emil Frankl deyir ki, əgər insanı problemlərindən, mənəvi böhranlarından azad etmək istəyirsənsə, mənəvi böhran olanda intihar edəcək, intiharlarının qabağını almaq istəyirsənsə, xülasə, mənən və psixoloji cəhətdən sağlam bir insan yetişdirmək istəyirsənsə, sən bir işi görməlisən, yalnız bir işi görməlisən. Ona nəyə görə yaşadığını başa salmalısan, sən nəyə görə mövcudsan, sən kimsən, həyatın mənası nədədir? Bir cümlə, diqqət edirsən, deyir ki, bir yenə bunu ona izah elə, onun bütün problemləri həll olunacaq. Kök qurulur bu sözün üzərində. Bütün bax, nə qədər bunun daxilində olan psixoloji sarsıntılar, istirablar, nigarançılıqlar, tənhalıq hissindən bəşər övladı əzab əziyyət çəkir, gələcəyin müammasından bu insan çıxa bilmir və o da nə qədər bunda gərginlik yaradır. Nəticədə maraqlıdır ki, Avropa ölkələri bundan ən çox əziyyət çəkir. Elə inkişaf etmiş dövlətlər ki var, Skandinaviya ölkələri ən son statistik göstəricilərə əsasən dünyada ən çox intihar halları elə ən inkişaf etmiş dövlətlərdir. Maraqlıdır. Maddi inkişaf edə bilər. Deməli, mənəviyyətə diqqət eləməyiblər, orada geri qalıblar, intiharların qabağını ala bilmək. Yəni, intiharların qabağını çoxlu pulla almaq olmur. Biri milyonlara sahib ola bilər, ancaq yenə də o istirabları keçirə və nəticədə bu insan intiharla həyatına son verər. Deməli, bu iqtisadi rifah məsələni həll eləmir. O nədir? Viktor Emil Frankl deyir ki, o mənadır. İnsanın həyatında məna görmür. Nəticədə öz mövcudiyyətini mənasız görür və bu istirab çəkir. Əgər buna başa salsan, sən mənalı bir varlıqsan, sənin həyatda böyük missiyan var, sən köksüz deyilsən, sənin qayıtdığın bir vətən də var, qayıtdığın bir dönəcəyin bir yer də var, həyatın sənin ölümlə bitməyəcək, bu anlayışlar insanın həyatına məna verir. Məna verəndən sonra bu insan intihar eləməyəcək və bunun psixoloji problemləri də həll olunacaq. Bizlər bəzən elə bilirik ki, problemimiz aydadır, bəzən elə bilirik yerin altındadır, nə bilim, müxtəlif yerlərdədir, ancaq problemimiz elə öz içərimizdədir. Problemimiz bizdən kənarda deyil. Problemimiz özümüzdə qəliz, belə deyim, fəlsəfə ilə də həll olması bir məsələdir. Sadə bir şeyin dərki. Bunu dərk edəndən sonra insanda problemlər təbii olaraq həll olunur. Altıncı, insanın ehtiyacları sırasında mən mənəvi böhranların həll yollarını
qeyd eləyərdim. İnsan ehtiyac duyur ki, mənəvi gərginlikləri həll olunsun, sıxıntıları aradan geçsin. Bu da yenə də insanın özünü dərkə qayıdır. Psixoloji problemlerin, mənəvi problemlerin həlli də maddi konsepsiyalarla heç bir zaman həll olunmayacaq. Düzgün yanaşma, insanın mexanizmlerini başa düşən düzgün bir təhlil, düzgün bir istiqamət bütün bu mənəvi böhranları həll eləyə bilər. Bu mövzularda bizler geri qalmışıq. Maddi tərəfdə gün-gündən biz inkişaf görürük, tərəqqi görürük.